Dəyərli Objektiv TV izləyiciləri, olduğu kimi veriliş efirdədir. Bugün mühacirlərdən danışacağıq. Niyə son vaxtlar azərbaycanlılar mühacirətə demək olar ki, bir kütləvi şəkildə mühacirət edirlər. Qonaqlarımız da jurnalist Fikrət Hüseyn və Natiq Ədilovdur. Axşamınız xeyir. Axşamınız xeyir. Sualı verdim. Azərbaycanlıların kütləvi şəkildə niyə, səbəb nədir mühacirət etməsi? Sualım hər ikinizədir. Kimdən başlayaq? Mən deyim. Buyurun. Fikrət bəy, məndən stajda mühacirdir, amma bir neçə kəlmə mən bildirim. Bu mühacirətin son illər, xüsusən biz mühacirət deyəndə Avropanı nəzərdə tuturuq. Çünki Azərbaycandan insanların axışması bugünün hadisəsi deyil. İllərdir Azərbaycandan insanlar Rusiya, Türkiyə və başqa ölkələrə axışır. Amma son zamanlar bu mühacirət Avropaya, yəni insanların axışması Avropaya baş verdiyinə görə bu mövzu tez-tez gündəmə gəlir. Bunun təbii ki, səbəbi ölkədə ağır ictimai, siyasi məsələlərdir. Amma həm də insanların, bu sıravi, siyasətə qatışmayan insanların dolanışıq problemləridir. Və buna görə də Avropaya böyük bir axın yaranıb son illər, son 3 ildə. Və burada əlbəttə ki, siyasi olanlar da, olmayanlar da, hətta olmayanlar daha çoxdur. Və dediyim kimi, səbəb ölkədə dözülməz ictimai siyasi mühitdir. Yəni, burada başqa bir səbəb axtarmağa lüzum bilmirəm. Mən isə fikirləşirəm ki, siz birinci öncə bütün hər kəsə salamlayıram. Bu ölkəni belə deyək də, insanlar o yerdən qaçırlar ki, o yerdə mutsuz olurlar. İnsanlar o yerdə qaçırlar ki, o yerdə ümitsiz olurlar. Ümid olmur. Çox təəssüf ki, məsələn, zamanında Azərbaycan yəni müstəqilliyini əldə edəndə hər kəs bu Azərbaycanı çox uğurlu bir ölkə, məsələn, Azərbaycan xalqını da ilin xalqı, dünyanın xalqı elan eləmişdi. Məsələn, 88-89-cu illərdə. Təəssüf ki, bugünkü belə deyək ki, dövrdə elə bir vəziyyətə gətirib saldılar ki, bu Azərbaycan bugün, məsələn, mən müxtəlif söhbət etsə Azərbaycandan qaçanlar deyir, həm də Azərbaycana baxanlarla söhbət edəndə, Azərbaycanın yəni faktiki olaraq gələcəyi olmayan ölkə kimi artıq analiz eləməyə çox ciddi şəkildə başlayırlar. Çünki torpağı 20% işğaldadır və neçə yerdə azad oluna bilmir. Məsələn, Güney Azərbaycan problemi var, əl uzada bilmir. Yaxşı, Suriyada düşmənlər var, İraqda düşmənlər var, hansı ki, onlar da bizimlə birlikdə Azərbaycan, belə deyək ki, azərbaycanlı sayılırlar. Məsələn, onlara əl uzadıla bilmir və nəticədə ölkədə bir qrup adam ancaq xalqı, belə deyək ki, xalqın üzərində gücünü sınayır. Söhbət siyasi səbəbdən yox. Məsələn, nadizə mən adam tanıyıram ki, tutaq ki, adam durub Avropaya gəlibdir. Bir dənə polis rəisinin müavinlə problemi olub, adamın qızını uğratdırıb, oğlunu uğratdırıb. Yəni, adamın başına oynasın. Yəni, ölkədə hüquqsuzluq söhbəti gedir. Söhbət siyasi səbəb yox. Ölkədə elə bir sistem yaradırıb ki, yəni, arxan varsa rüşvətini ver, istədiyin adamı əz, kimsə sənə toxunmayacaq. Bu səbəbdən də insanlar nə eləməlidir? Hər bir adamın yaşama haqqı var. Bu, Tanrı tərəfindən, istəyər, belə deyək, bəşər tərəfindən verilmiş təbii haqqıdır. Və insanlar məcburi şəkildə qaçırlar. Yoxsa kim istəyər ki, heç kəs məzara axtarmır ki, ölkə əhalisinin nə qədər faizi məzara axtarar ki, düşsün, getsin, balalarını da götürsün, getsin Almaniyada, Hollandiyada, Fransada, ondan sığınacaq istəsin, bundan çörək istəsin. Təbii ki, belə şəkildə xoş deyil. Bu, bugünkü və bugünə qədər Azərbaycanda hakimiyyətdə təmsil olunanların günahıdır. Yəni, son 25 ildə ən balaca məlumdan tutmuş, ən yüksək səviyyədəki, belə deyək, vəzifəli şəxsinə qədər onların törətdiyi hadisələr nəticəsində çox təəssüf ki, Azərbaycan adına utanc vericidir, amma çox təəssüf ki, bugün 50 milyon Azərbaycanın yeganə müstəqil respublikasından hamı qaçmağa çalışır, hətta vəzifəlilər və pullular da. Yəni, bu təəssüf edici haldır. Mühacirətə gedənlər necə gedir, kim vasitəçi olur? Bilirsiniz, yəni bununla bağlı mühacirətə getmək əvvəl, məsələn, bir 10 il əvvəl mən 2008-ci ildə gəlmişəm. Təbii ki, o vaxt gələndə bir vasitəçi lazım idi. Çünki, məsələn, Google Maps elə bir işləmirdi. Yəni, sən baxırdın ki, buradan oraya getmək, oradan buraya getmək. Bu üçün Azərbaycanda internetin imkanları elədir ki, məsələn, istənilən bir ölkədə əgər qaçmaq istəyirsən isə, girirsən internetə, məsələn, mən götürək ki, Rusiya, Latviya sərhədini necə keçim? O qədər video blogu
o qədər var, o qədər məzar axtaranlar var ki, bunu. İkinci, insanlar bu gün Azərbaycanda bəllidir ki, Azərbaycanda turizm sahəsi, viza verilmə sahəsi Azərbaycan hakimiyyətində olan qüvvələrin əlindədir. Adamlar vizasını alır, minir təyyarəyə gəlir. Adamlar, mən adam tanıyıram ki, Ukraynadan Polşaya çay üzərə keçib səfərdən. Mən adam tanıyıram ki, belə deyək ki, velosipedlə gedib Norveçinsə Azərbaycandan adamlar məsələn, siz təsəvvür edin ki, bilet alırlar, tutaşı Kubaya gəlir, düşürlər Amsterdamda gedirlər, təhvil olurlar və həmin şəxslərə qarşı beynəlxalq hava daşımacılıqla bağlı cinayət məcəlləsi ilə bağlı xüsusi cinayət işlər açırlar həmin şəxslər. Azərbaycandan hamı ən müxtəlif vasitələrlə, quruyla, belə deyək, su yoluyla, hava ilə, mənim hətta insanların imkanı olsa bəlkə yerin altından tünel qazarlar. İndi amma ki, Azərbaycanın elədir ki, sərhəd qonşularında yəni bir layiqli bir qonşu yoxdur ki, kimsə orada tünellə qazsın. Amma mən inandırım ki, siz, məsələn, İsveç Azərbaycanın sərhəddində olsaydı və sərhədləri bağlasaydı, ora adamlar Moldaviyaya qaçır, adamlar Rumuniyaya qaçır, adamlar qaçır. Yəni, dərb odur ki, bugün Azərbaycanda qaçırlar və ən müxtəlif yollarla. O demək olmaz ki, viz alan da, bacaran, bacarmayan, mənim hələ bir yolla qaçır. Yəni, ölkə, belə deyək ki, bugün mən dünən bir Almaniyada bir dostla danışırdım. Deyirəm, orada bu qədər deportasiya gedir, bu qədər proseslər gedir. Bəs orada vəziyyət necədir? Dedi ki, bəy, o qədər biabırsı bir vəziyyətdir ki, millət gəlir, Azərbaycanlı gəlir, bu Almanlar da qalıq yetimlər matmətləri ki, qardaş, bu nə baş verir, ölkə müharibə yox, Amerika hücum eləmir, Rusiya hücum eləmir, İran hücum eləmir, bu ölkədə nə baş verir ki, bu qaçır? Çünki dediyim kimi, ən əsas məsələ nədir? İnsanların ümidi yoxdur ölkənin gələcəyinə. Və təbii ki, həmin insanlar da elə illərdir ki, o ölkənin müstəşkilənlərin içərisində yer aldılar və illərlə onların da bir çox səsini çıxarmadı. Bu gün Avropada, Amerikada 5% maksimum haqlı səbəbdən, yəni təzyiqə məruz qalaraq gəlmiş insan varsa, 95% illərlə Azərbaycanda susaraq cinayətlərə şərik olub, indi bu gün yaxasını qırağa çəkib qasanlardır. Yəni və ən müxtəlif yollarla. Hətta deyərdim ki, məsələn, kiminsə imkanlısı gördünüz bu günlərdə, məsələn, o Ramil Hazırlı yəni ölkədə tərk eləmək üçün sərhədi o cür keçməyə belə cəhd göstərir. Adamların yəni borcu olan, olmayan, cinayətdə susulan, susulamayan hamı qaçmaq istəyir ölkədən və ən müxtəlif vasitələrlə. Sualı bir də təkrar edin, zəhmət olmasa. Azərbaycanda, deməli, niyə mühacirətə gedirlər? Vasitəçilər kimdir yəni? Necə gedirlər? Vasitəçilər kim oldu? Məncə bu bizim cavablayacağımız sual deyil. Yəni, vasitəçi, yəni mən özüm bir mühacirəm, bilmirəm burada vasitəçi deyəndə nə nəzərdə tutulur. Yəni, burada yol axtarmaq məsələsindən gedirsə, Fikrət dedi, indi internet dövrüdür. Hətta mən ondan narahatam ki, adamlar bu barədə xeyli naşlıq edirlər. Yəni elə qulağa xoş gəlir Avropa, baş alıb gedirlər. Halbuki indi beynəlxalq qanunların öz dilimizdə, yəni türk dilində, rus dilində, yəni Azərbaycanlıların mütləq əksəriyyətinə başa düşəcəyi dildə qanunlar var, qaydalar var. Mən tövsiyə eləyərdim ki, bu yola çıxan adamlar onları ciddi şəkildə oxusunlar, öyrənsinlər, hüquqşünaslarla məsləhətləşsinlər. Daha əmin oğlu, daim oğlu orada Eyfelin ətrafında, nə bilim, Viyana'da yaxşı şəkillər çəkdirdi, mən də gedib çəkdirim. Bu, belə deyək, təşəbbüslə yola çıxmasınlar. Mühacirət ağır məsələdir, ağır bir həyat tərzi, həyat tərzini dəyişirsən, hər şeyi dəyişirsən, ona görə burada çox məcərə pərəstlik lazım deyil. Fikrət deydi onun məsələn ki, doğrudan da ölkədə vəziyyət çox ağırdır və onu da çox dəqiq dedi ki, ümitsizlikdir. Söhbət heç də kasıblıqdan getmir. Mən əminəm ki, 94-95-ci illərdə, 96-da insanlar bundan da pis yaşayırdılar. Lap 92-də deyim, bundan da pis yaşayırdılar, müharibə gedirdi. Amma insanların bir ümidi var idi, gələcəklə bağlı bir təsəvvürləri var idi. Məsələn, deyirdik ki, Qarabağı geri alacaq, qaçqınlar geri qayıdacaq, neft pulları gələcək, müstəqil ölkənin təsisatları güclənəcək, bizim milli təhsil sistemi yeni insanlar, yeni kadrlar yetişdirəcək və biz daha layiqli həyatda yaşayacaq. Amma çox təəssüf ki, bu Əliyev rejimi, bu avtoritar xalqa qənim rejim Azərbaycan xalqının o ümidlərinin üzərindən traktor keçirdi. Yəni, məlum oldu ki, ölkəyə 150 milyard neft pulu gəlib çatır, amma o da ancaq dekorasiya xərclənir. İnsana dəyər verilmir.
Məlum oldu ki, hətta milli kadrlarda rüşvət alır, insanların qanına susuyur, işgəncə verir onları, şərliyir. Məlum oldu ki, yəni ölkədə sağlam, normal, vicdana söykənən hakimiyyət olmayanda onun milli, qeyri-milli olması o qədər əhəmiyyət daşınır və bütün bunlar bu 25 ilin nəhayətində, üstəlik devalvasiyanın da burada əhəmiyyətli rolu oldu, insanların gələcəklə bağlı bütün xəyalların dəfn elədi. Və Azərbaycan insanı bugün varlı, varsızlığından asılı olmayaraq Azərbaycanı tərk etmək barədə xəyallar qurur. Bu günləri mən inanmıram ki, səbət çoxluqdan danışdıq əlbəttə, elə bir adam az-az tapıla bilər ki, onun qarşısına şans qoyasan ki, ölkəni tərk eləmək imkanım var. Edirsən, etmirsən. Yəni, mən çox az insan inanıram ki, deyəcək ki, mən Azərbaycanda qalmaq istəyirəm. Bu vasitəçi dedim, istəyirəm onu konkretləşdirim. Yəni, bir çox insanlar, yəni, yəqin ki, siz deyişmişsiniz. Hal-hazırda Bakıda turizm şirkətləri ən çox səyahəti göndərmək üçün yox. Bu paket hazırlayırlar viza ilə bağlı. Viza almaqdır, yəni müəyyən bir şərtlər müqabilində. Və bu cür mühacirədə bir çox insanlar gedir. Yəni turizm şirkətlərinə müraciət edərək. Bu çox mənfi cəhətləri və çox acınacaqlıdır. Yəni bir 10 min, belə bir 15 min yəni məbləğlərdən gedir. Yəni bu məbləği də yəni siz dediyiniz kimi çox da kasıb adamlar, bir imkanı olan adamlar bura mühacirətə artıq bu növdən gedirlər. Əvvələ mən yenə də o məsələnin üzərinə dururam ki, bu qərarı, bu çətin qərarı verən adamlar diqqətli olmalıdırlar. Necə ola bilir ki, insanlar lotereya alanda 1000 dəfə onun variantını yazanda 1000 dəfə fikirləşirlər. Mən məsələn o şeylərdən, bu azart oyunlarından uzaqam, amma bilirəm ki, 1 manata lotereya alırlar, onun variantını tapmaqdan ötürü fikirləşirlər, onunla məsləhətləşirlər, bununla məsləhətləşirlər. Amma necə ola bilir ki, insan həyatı ilə bağlı qərar verir. Evin, eşiyin, məsləyin, çevrəsin, dostlarını atır, başqa bir ölkəyə gedir. Nə ilə bir nəfər kimsə ona deyir ki, gəl burada həyat gözəldir. Belə olmur axı. Yəni, o prosesdə kimsə yanırsa, kimsə bədbəxt olursa, mən biraz vicdansızlıq səslənir, bir də o adamları heç acıya da bilmirəm. Çünki ay adam, sən yola çıxırsan, böyük bir xərc çəkirsən, Azərbaycanda 10 manat kiməsə xərclədmək çox çətin məsələdir. Amma sən 10 min, 15 min evlərin satanlar var. Bəli, biz yəni Avropada sonsuz sayda belə adamlar görürük ki, sadəcə Avropanın adını eşidib belə tələsik qərar veriblər. Əzizlər, əziz dəyicilər, Avropanı tərifləməyə ehtiyacı yoxdur. Yəni, kiminsə Avropanı sizə tərifləyib, buranı cəlb edici şəkildə sizə göstərməyə heç bir ehtiyac yoxdur. Avropanın riskli tərəfin fikirləşin. Mən ASTV kimi Avropanı istəmək istəmirəm. Sadəcə pis də bir şey yoxdur. Sadəcə pis sizin tutduğunuz dəstxətdir. Yəni, bileti alıb Avropaya gəlmək hələ Avropada oturmaq demək deyil. Siz Avropada o gözəl, təriflənən həyatı yaşamaq üçün müəyyən şeyləri sübut eləməlisiniz, müəyyən prosedurlardan keçməlisiniz. Bunun üçün, bunun da ən yaxşı yolu, ən gözəl yolu qanunları bilməkdir. Mənim bir dostum var idi, çox gözəl bir söz deyirdi, deyir, biz Azərbaycanlılar fərz eləyək ki, bir televizor aldıq, telefon aldıq və onu o avadanlığı yaradan mütəxəssis, alim, zavod yazıb, əziyyət çəkib bu qalanlığına kitab yazır ki, insan bunu işlətməzdən əvvəl bunları oxu, çətinliklə üzləşəndə bunların həllini tap. Amma biz neynirik, həmin o təlimatı atırıq zibil vedrəsinə və başlayırıq özümüz qurbalıya onu öyrənək. Mühacirət məsələsində yanaşanlar da belə eləyir çox təəssüf ki. Hamı dayısı oğlundan soruşur, əmsi oğlundan, bibsi oğlundan. Tamam, bundan soruş, amma bir qanuna da bax, bir hüquqi prosedurlara da bax. Yəni, bu baxımdan o dərəduz təşkilatlar, qurumlar, insanlar öz yerində, amma insanların özü də məsuliyyətdə olmalıdır. Bilirsiniz, mən bu məsələ ilə bağlı bir məsələ deyim ki, birinci miqrasiya ilə bağlı Azərbaycanda biraz o məsələdə həm əhalinin özündə yanlış mariflənmə var, həm də bir şey. Məsələn, adicə Ukraynanı götürək. Ukraynada Avropa Birliyi ilə yanaşmadan sonra təxminən 980 min, 1 milyona yaxın insan əmək miqrantı kimi müxtəlif ölkələrdə, o cümlədən Polşada, Avropa Birliyində və Kanadada, digər ölkələrdə çalışır. Yəni ki, məsələn, adamlar gəlir, əziyyət çəkir, işləyir, yəni iş vizası alır, çalışır, təmirdə, tikintidə işləyir. Amma
Azərbaycanda belə bir bir şey bir insanlarda bir yanlış anlaşma var ki, məsələn mən o gəlib kimsə kimisə haqqına girir. Da məsələn Azərbaycanda Fuad Qəhrəmanlı həbsə yatır, Seymur Həzə həbsə yatır, insanlar vuruşur falan. Adam gedir niyə 10.000 evronu adam verir? Adam ona görə 10.000 evronu verir ki, o adam indiyə qədər oturub evdə. Məsələn heç bir iş görmür faktiki olaraq. Adamın heç bir ictimai siyasi fəaliyyəti yoxdur. 10.000 evro verir ki, həmin 10.000 evro ilə kimsə bunu aparsın, Avropada və ya Kanadada xoşbəxt bir həyat qismət eləsin. Yəni ki, bu adam əziyyət çəkmək istəmir. Mən dəfələrlə məsələn görmüşəm ki, Azərbaycanlı var ki, Bakıdan telefonun kontuna, məsələn deyirsən ki, WhatsApp-la da internetlə sən pulsuz danışa bilərsən. Bu Bakıdan sən şur kimdənsə xahiş edir ki, məsələn mənə bilet al. Deyirsən adam, girirsən internetə bilet al. Adamlar əziyyət çəkmək istəmir. Və adamlar yəni ki, ciddi cəhdlə istəyir ki, 10.000 euro versin, kimsə düşsün bunun qabağına, minsin o təyyarədən, bu təyyarədən. Təbii ki, işbazlar da olacaq, aldadanlar da olacaq. Çünki məsələn sən bir Avropalıya elə bir nömrə gələ bilməzsən. Sən bir yəni amma viza alınmaq prosesi ilə bağlı təbii ki, o firmalar müəyyən yerlərə pul da ödəyir. Bəzi konsulluqlar var, rüşvət də alır, bəziləri konsulluqlarla əlaqələri dəyişdirir. Burada adamların xərci də çıxır. Söhbət onları aldadıb aldatmaq istəyənlərdən yox, söhbət onları gedib aldadıb. Amma normal olaraq, məsələn, tutaşıq Kanadaya miqrasiya işlə bağlı. Məsələn, son zamanlar ən çox bizim rast gəldiyimiz Polşaya iş adından adamları gətirirlər. Adam gedir 1000 euro, 1200 euro verir, Polşaya iş vizası alır, durur, gəlir. Axı bir internetdə gir, axtar gör ki, Polşada orta aylıq əmək haqqı nə qədərdir, ev necədir, Natiq bəy demişsən, adam axı köçür. Sən bir evin maraqlan, evin qiymətini, sığortanı, işi, adam götürür 3.000 euro verir, gəlir çatdı Polşa. Aha, çatdın bu Polşa. Polşada sən nə edəcəksən? Polşada, axı Polyakların özləri gəlib Hollandiyada, Fransada belə deyək ki, bu adamlar gələk yığırsa. Sən gəlib orada nə edəcəksin? Yəni insanların bu səbəbdən Azərbaycanlıların söhbət mariflənmək, söhbət informasiya toplamaq istəməməyindən gedir. Və təbii ki, o dəllalların başındasın. İndi kim deyirsə ki, mən nə bilim, belə kiçik firmalar planlar, onlar da həmin firmaların hamısının arxasında duran yüksək rütbəlilərdir. Azərbaycanda xüsusi xidmət orqanlarının, daxili işlər orqanlarının xəbəri olmadan nə kiməsə viza verənlər, nə kiməsə viza ala bilər, nə kiməsə ölkədən tərk edə bilər. Məsələn, 5 il əvvəl bəlkə bu olsaydı, normal idi. Hal-hazırda son 2-3 ildəki durumda hamısı Azərbaycanın xüsusi xidmət orqanları nəzarətindədir. Əgər təsəvvür edin ki, Azərbaycanın məsələn dövlət təhlükəsizlik xidməti məşədə gedən adamlardan, viza alan adamlardan rüşvət alırsa, həccə gedənlərdən pay alırsa, üzürsən, rüşvət yox, pay, yəni prosent. Yəni faiz alırsa, təbii ki, bundan da faizini alır. Azərbaycanlılar da aldanmamalıdır. Yəni müasir dünya elədir ki, bilirsiniz, o ola bilsin Sovetin zamanında sənin kimsə kiməsə yazıqlansın. Amma Azərbaycanda hal-hazırda kapitalizm deyil, quldarlıq quruluşudur deyə. Orada kimsə kiməsə yazığı gələn deyil. Hamı bir-birini parçalayıb yiyəcək. Sən də çalışmalısan, yem olmamalısan. Başını işlətməsən. Tanrı bu boyda baş verib, bədən verib. Bəlkə 4 nəfər sən evinə işini atıb gedirsənsə, hesablamanı da aparmalısan, riskini də nəzərə almalısan, o birisini də nəzərə almalısan ki, sənə inanacaqlar, inanmayacaqlar, gedəcəksən alınacaq, alınmayacaqdır. Təbii ki, burada yenə deyirəm ki, ən böyük günah həmin adamların özünündür ki, adam gedir, o cür belə deyə fəziyyətlə rastlaşır. Mən yenə keçin olaraq bu mövzuya deyim. Yəni 21-ci əsrdə internet böyük imkanlar verib, bu cür ağır qərar verən adamın hər halda bir həftə vaxtı olar ki, girib bu mövzularda müəyyən təlimatları oxusunlar, qanunları oxusunlar. Bir həftə kifayət eləyəcək ki, ən istənilən səviyyəli Azərbaycanlıya bu barədə hüququn nə olduğunu, qanunun nə olduğunu öyrənsinlər. Yəni ağızdan ağıza öyrənmək bu şərq millətlərində, xalqlarında bir adətdir. Ki biz həmişə belə ağızdan ağıza öyrənirik məsələləri, kitabdan uzaq durarıq, qanundan uzaq durarıq. Amma təkrar eləyirəm ki, bu miqrasiya birinci hüquqdur. Yəni mühacirət etməyə hər kəsin deməzdim. Yəni belə bir hüquq tanınır. Dünya bunu tanıyır və eyni zamanda Azərbaycandakı vəziyyəti mən bilən adam kimi deyirəm. Bir mühacir statusunun verilməsi üçün 4-5 bənd var BMT-nin və ya Avropa ölkələrinin. Onlardan biri də ləyaqətli yaşayış hüququnun pozulmasıdır. Mən inanıram ki, ağlı başında hüquqi savadı, məntiqi olan və prosesləri dərk edən Azərbaycanlı, hətta siyasətə qarışmayan Azərbaycanlı bu bəndə görə rahat oturum ala bilər. Rahat demirəm, amma ala bilər. Çünki Azərbaycanda doğrudan da insanların ləyaqətli yaşam hüququ açın başı pozulur. Amma bunu gəlib sən burada deyib Avropa qurumuna deməklə ki, mənim bu hüququm pozulur, mənə ona görə
siyasi oturum verin. Belə bir şey yoxdur. Dediyini sübut eləməlisən. Avropalı qanuna inanır, sənədə inanır, amma və məntiqə inanır. Məntiqli şəkildə əsaslandırmalısan. Yoxsa kimsə ki, mən durum kiməsə buradan zəmanət verim və yaxud da söz verim, belə yalanlara, belə provokasiyalara uyub insanlar gərək özün və həyatların riskə atmasın. Bir də bir məsələni deyim, sən üzrəsən bizdə cümləyinə, o viza ilə bağlı bəzən Azərbaycanda çox yanlış başa düşür. Məsələn, mən Hollandiya vətəndaşı üçün Rusiya viza almaq istəyirəm. İki yol var. Yolun biri ondan ibarətdir ki, mən getməliyəm, normal olaraq bütün sənədləri özüm düzüb qoşmalıyam, 60 euro verib viza almalıyam, ya da firma var. Firmaya verməlisən. Firmaya 300 euro pul verməliyəm, firma mənim vizamı alıb gətirib verməlidir, 240 euronu firma qazanmalıdır. İndi kim istəyir, məsələn, 300 euro ödüyür, firma 500 euroya da var viza, 150 euroya da iş görən firma var, internetdə doludur. Yəni adamlar, məsələn, firmalarda bunun qarşılığında hər kəs bir qiymət deyə bilər. Buna heç kəs deyə bilməz ki, sən bu vizanı mənə niyə bu qiymətə deyirsən? Mənim kimi adam gedəm, özüm əziyyət çəkirəm, viza almalıram, tutaşıram Rusiya və ya Türkiyə və ya hər hansı bir viza tələb olunan ölkə. Adam da var. Deyir ki, mənim zamanım puldur, 300 euro, 500 euro verir, vizasını alır. Yəni ki, ona görə o firmaların üzərində çox getməkdənsə ki, filankəs aldatdı, filankəs nömrə gəlir, firmadır, qiyməti bu cür deyir. Amma vətəndaşın özünün başı işləməlidir, girməlidir, internetdə baxmalıdır ki, mən bu təyyarəyə minirəmsə, bunun qiyməti 100 eurodur, yoxsa 500 eurodur. Gələk, siz təyyarəndirəm. Siz düzgün edəliniz, amma bir şey də var ki, bu firmalar bu saxta sənədlər düzəldirlər. Yəni, tək ki, o müəyyən bir xidmətlər deyil. Yəni, insanların əldə elə bilmədiyi sənədləri düzəldirlər. Məsəl üçün, adı bir insanda onu biznesmən kimi təqdim edirlər. Yəni, Avropada, ümumiyyətlə, Niderland səfirliyi baxır, elə bilir ki, vizanı bir biznesmənə verir. Amma əslində isə insanın biznesi yoxdur. Bəlkə, yəni, Mən sənə bir şey deyim. O da, biz bəzən Azərbaycanda məsələn, da onu əcəlim, belə bir Hollandiyada... Aslında ona görə pul verirlər. Avropada belə bir qayda var da. Yəni ki, hər kəs özünə görə cavab deyir. Kimsə ümumi məsələyə görə cavab deyir. Əgər səfirlikdən, konsulluqdan həmin firma o sənədi keçirdibsə, o sabah, məsələn, həmin adam gəlir, burada dəfələrlə olubdur. Həmin adam gəlir, bu baxır ki, bu adam biznesmen deyir. Məsələn, deyirsən, hansı firmada işləyirsən, hal-hazırda elə bir dövrdür ki, barmaq izi verdin, həmin dəqiqə çıxır sənin verdiyin vizada, sənədlər də hamısı da. Baxır, deyirsən, filan firmada işləyirsən, sən deyirsən ki, məsələn, sən cür satansan, sən deyirsən, yox, mən cür satan deyirəm. Mən əslində bənnaydım. Sən bənnaydınsa o halda sənin haradan viz almağına, necə almağına əsas olmayaraq sənə həmin dəqiqə negativ cavabı verir, çıxış edir. Yəni, o firma, əgər firma aldadıb pul qazanmağa cəhd göstərər, onu araşdırıb, yəni son anda həqiqət üzə çıxır və hər kəs cəzasını alır həmin firmaya da. Məsələn, Avropadan indi təzə qanun qəbul ediblər. Əgər elə bir şey çıxırsa, 16 min euroya qədər həmin dəqiqə cərimə olunur və 5 il ərzində qadağa qoyur. Yəni ki, o artıq Avropalılar, demək, hər bir Azərbaycanlılar hər bir balaca deşikdən ümid tapırlar, Avropalılar da hər bir balaca deşikləri qapamaqla məşğuldur. Hazırda belə deyək ki, bir balaca sistem kişi oyunu kimi bu viza ilə bağlı bu oyun gedir. Fikrət, bir dənə aydınlıq gətirək ki, yəni izləyicilər də bilsin. Məsələn, biz Azərbaycanlıların Rusiya, Türkiyə, nə bilim, keçmiş BMW ölkələrinə getməsi üçün bilet alması kifayətdir də. Yəni, bir kriminalın yoxdursa, ölkədən çıxışı və qadağa qoymayıbsa, bilet alıb gedib, orada yaşayıb, nə bilim, işləyə bilərsən. Avropa belə deyir, yəni, çox adam elə bilir ki, viza almaq özü çətindir, amma viza almaqla hələ Avropada yaşamaq, burada qalmaq məsələsi belə deyək, həll olmur. Viza işin astanasıdır, birinci addımıdır. Hətta rüşvətsiz, heç bir fırıldaqsız sənin Hollandiyadan, Fransadan, Almaniyadan viza almağın hələ sənin gəlib mühacir kimi və yaxud da ki, işçi kimi burada qalmağı şərtləndirmir. Bax, bunu dəqiq bilmək lazımdır. Birinci, viza almaq özü çətinləşib, müəyyən prosedurlar tələb edir, amma hətta bunu bacarmaq özü belə, yəni heç kim arxayın olmasın ki, viza aldım, işim həll oldu. Ondan sonra ki, prosedurlar var, bunları da öyrənmək lazım. Və mən bir məsələni deyim ki, əlbəttə ki, bu firmalar biznes strukturlarıdır və biznes strukturları pul qazanmaq üçün hansı vicdansızlığa lazımdır gedirlər Azərbaycanda. Vicdanla işləyənlər də var, onları qatmayaq bura. Burada ən ciddi məsələ nədir? Azərbaycan hüquq mühafizə sistemləri bu işin içindədir. Axı biz şahidik ki,
polisdən, polis nə qədər, polis rəisləri təsəvvür edirsiniz, adam göndərir. Özlə agentliyi üçün göndərmir. Hərçənd bu da var ki, bu, son illər Azərbaycan hakimiyyəti bu mühacirlərin içərisində böyük bir şəbəkəsini yerləşdirib, agent provokatorlar. Amma neçə polis rəisləri var, mənim tanıdıqlarım da var adamlar ki, onlar sənədlər düzəldirlər ki, bu adam təqib olunur, çağırılır filan, məhkəmələrdən kağız alırlar, bu şəkildə göndərirlər. Bir, birinci ən böyük cinayət budur. Azərbaycan hüquq mühafizə sistemi bu işin içindədir. Bayaq Fikrət də dedi, Azərbaycan dövlətinin marağı olsa, bu işi bir gün içərisində çözə bilərlər, bircə gün içərisində. İkincisi, diplomatik korpusun özündə də vəziyyət heç də rəyaçan deyil. Bugün bizə sir deyil ki, səfirliklər, konsulluqlar var ki, bizə satırlar. Bilmirəm, orada o işi Azərbaycanlı görür, qeyr-Azərbaycanlı görür. Amma konkret biz pulla viza satan səfirliklər var, konsulluqlar var və bu ciddi məsələdir. Bundan başqa, pulla, yəni rüşvətin işləmədiyi səfirliklərin də fəaliyyəti qənaətbəxşdir. Məsələn, mən Fransa deyəm, heç bir çəkinmədən Fransanı da tənqid edə bilərəm. Bugün bizim siyasi məhbusumuz var, Gözəl xanım Bayramlı. Gözəl xanım Bayramlı kimi insana Fransa dövləti burada bir tədbir olmuşdu, mən onda Azərbaycandaydım, viza vermədi. Və hamı da bilirdi ki, Gözəl xanımın gəlib Avropada qalmaq kimi bir istəyi yoxdur. Yəni, onu istəsəydi, bu müddətdə çox rahatlıqla yolu və imkanı da var idi, eləyərdi. Adam sadəcə Azərbaycanlıların təşkil etdiyi siyasi tədbirə gəlirdi və bu xanıma, bu möhtəbər xanıma, demokratiya, azadlıq yolunda canım fəda edəmiş bir xanıma Fransa dövləti viza vermədi. Və yaxud da ki, Almaniya dövləti. Almaniya dövlətində indi bir dənə Azərbaycanlı dırnaqarası hüquq müdafiəçisi var. Bu, o hüquq müdafiəçisidir ki, 2014-cü ildə Azərbaycanda anti-Avropa isterikası başlamışdı və Azərbaycanın o dövlətin cibində olan hüquq müdafiə təşkilatları Almaniyanın əleyhinə bəyanat qəbul elədilər. Və o bəyanata təsəvvür edin, imza atan şəxs bugün Almaniyada mühacirətdədir. Almaniya həmin adama oturum verib. Bunu tutaq ki, mən bilmirəm, Fikrət bilmir. Almaniya hökuməti bilmir həmin şəxs kimdir. Çox yaxşı bilir. Mən özüm neçə adamla, belə dələduzlarla bağlı şəxsən məktublar yazmışam. Fransanın da dövlət dairəsində, Almaniyanın da, başqa dövlətlərə də. Baxmırlar, laqeydlidir. Yəni ona görə də mən bu məsələdə Azərbaycanlıları da çox qınamıram. Çünki mən birbaşa şahid olduğum işlərdə bu ölkələrin əlaqədar strukturları laqeydliyi göstərib, özdə yəni başa düşülməyəcək formada laqeydliyi. Ona görə mən bu məsələdə çox ağrıyıram, narahat oluram, ürəyim belə pis oluram ki, doğrudan da Fikrətin dediyi kimi, orada əsl mübarizə aparan adamların haqqına girənlər var burada. Amma ondan da betər hallar var. Erməni adı ilə gəlib burada təslim olan Azərbaycanlar var və mən özə deyim ki, onlar heç də erməni pərəz filan deyil. Mənim şəxsən tanıdığım adamlar da erməniləri hamdan qabaq söylərlər. Və etiraf edirlər ki, mən erməni adı ilə gəlmişim. Niyə? Görə ölkədə vəziyyətə bax, nəsiz? İnsan öz ölkəsindən erməni deyib qaçır. Azərbaycan diasporasının yarısı ilə erməni adından gəlib fəaliyyət göstərənlərdir. Hamısı baxırsan, familiyalarını sonradan dəyişirlər, soyadlarını. Nə qədər adlar sayaram, arvat göyə ermənidir, o kişi Azərbaycanlı, ki, hansı baxır, kimin burnu biraz erməni burnuna oxşuyur, həmin dəqiqə o olur erməni, bu qısa olur Azərbaycanlı. Və onların əksəriyyətinə Fikrət də yəqin təsdiq edər, əksəriyyətinə kötü sənət deyirik də biz ona. Kötü sənədi pasport idarələr verir, pasport sorular verir onlara. Yəni, o elə bir sənətdir ki, onu... Doğum şəhadətnamələri verirlər, adamlar gedirlər Gürcüstandan Azərbaycan hüquq mühafizə orqanlarına 2000 dollar rüşvət verirlər, onları keçirdirlər, gətirirlər. Nə qədər bugün, mən sadəcə olaraq bilirsiniz, bəzən indi, mən hüquq müdafiə orqanının işçisi deyirəm, hüquq mühafizə orqanının əməkdaşı deyirəm, yəni ki, bu məsələlər belə deyək də, mənim sahəm deyək ki, mən bunları car çəkəm. Amma mən adamlar tanıyıram ki, adamlar Gürcüstandan, Türkiyədən, Ukraynadan, Rusiyadan rahat şəkildə otururlar, Ermənat familiyasına gedirlər gəlirlər. Azərbaycan hakimiyyəti onlara hər cür şərait yaradır. Azərbaycan hakimiyyəti onlara deyir ki, siz məndən lazım olan da İlham Əliyevin, Heydər Əliyevin şəkilini tutun, fondların qabağında tutun.
O adamların hamısı bu gün, amma o onlar gəlib nə deyir? Məsələn, maliyyə o gəlir deyir ki, Azərbaycanda Azərbaycan xalqı yığılıb məni öldürürdü, baltalayırdı, o parçalayırdı. Məsələn, biri gəlindi deyir ki, tutaq ki, filan hüquq mühafizə orqanı, filan polis rəisindən, məsələn, Eldar Mahmudovla, Akif Sovdarovla mənim problemim var idi, bu tamam ayrı. Bir dəfə bunlar gəlir deyir ki, məsələn də mənim tutaq ki, küçəyə çıxanda məni öldürdülər, qardaşımı yandırdılar, o birisini belə də, bu birisinin bütün xalqı, yəni bizləri vəhşi bir insanlar kimi qələmə verir. Bu adamlara oturum verirlər və ondan sonra Azərbaycanın hüquq mühafizə orqanları, Azərbaycan prezident aparatında oturanlar və digər qurumlarda əyləşənlər bu adamları götürür edir diaspora. Niyə? Çünki bu adamların həm də gözü kölgəlidir. O adamlar, o kim ki, məsələn diqqətlə baxsın hamı, kim ki əlində Azərbaycan bayrağı, o qabaqda özünü yırtanlar var ha, həmin adamlar ən çox Azərbaycanı söyənlərdir. O səməsinin bir sözü var ki, yəni deyir, kim mənim üçün özünü daha çox fəda eləməyə çalışırsa, həmin şəxs məni birinci satan, ilk satan olacaqdır. Kimlər ki Azərbaycan deyir, bayrağa bir növ, o diasporada özlərini üçün fəda eləmək obrazı yaradırlar ha, həmin adamların 90% Azərbaycanı daha çox satanlar. Yəni bu adamlar gəlib, bugün bu soyadlarla erməni, ən müxtəlif soyadlarla, söhbət təkcə erməni getmir ki, söhbət gəlir məsələn, ən müxtəlif adam var ki, mən tanıyıram Azərbaycanda 3 dənə evini verib kirayə, gəlib məsələn bir dənə Holland var idi. Mən gördüm Hollandın evində adam kirayə qalır. Holland adam maşın ustasıdır. Bəlkə də o adamlar məni dinləyəcək və deyəcək fikir belə danışır, qoy dinləsinlər. Adam Hollandın əli qabardı, bu yetim səhər saat 6-da durur, axşam saat 9-a qədər işləyir, maşın ustasıdır, maşın düzəldir, maşın satır, evini verib də Azərbaycanlıya, Azərbaycanlı da bunun evində yatır, başı da 3 dənə evi kirayədə, yoldaşı, mənimlə bunun biznesi, o birisi, bu birisi, hamısı da, başı da bütün obyektlər düzəldir. Və mən baxdım, dedim ki, ilahi gör, bizim millət, yəni toplum olaraq, xalq olaraq nə qədər mənəvi dəyərlərdən həm də əksik düşmüşük ki, yəni bu cür bir dənə bir vəziyyətdə, siz təsəvvür edin ki, məsələn, o Elçin Əliyev idi, polis, nə deyil, türmə rəisi, təsəvvür edin ki, Azərbaycanda bu adamın obyekti, evi, hamısı filan, bu adam gəlib Almaniyada, sosialda, Almanın səhər tezdən saat 6-da durub, 7-də işə gedib, saat 4-ün yası geri qaydan, Almanın ödədiyi vergi ilə gəlib onu yeməyə, özünə bilsiz, belə deyək ki, çox sıxışdırır. Və nəticədə, məsələn, Alman gücün, burada Avropada belə bir qayda var da, mənim sənə 1 sent borcum varsa, 1 sent borcum verməliyəm. Məsələn, bu, belə bir Azərbaycanlının biri, Azərbaycanda obyekti zadı işləyir, Hollandiyada gəlib qalır. İndi qonşu baxır ki, bu evdə yoxdur, bunun gülləri quruyur. Bunun gülllərini suluyur, 1 euro 9 sent baxır ki, sudan pul getdi. Bu Hollandiyada, Avropada. Bu yazır, kərəndə deyir, qonşu, sənin gülllərin yanırdı, da mən suladım, 1 euro 9 sent sənin mənə borcun var. Bu, bunu söhbət edir ki, gör, utanmır. Bu Holland 1 euro 9 sent mənlə söhbət edir, da qonşu qonşuya nə gün də gəlir. Amma bu adam gəlib illər oturur, 10 ildə 15 ildə erməni adından gəlib oturub Hollandiyada, Azərbaycanda evlər kirayədir. Azərbaycanlıların, yəni ki, bugün diasporası Azərbaycanlılar, söhbət yetimdən, yesirdən, siyasi mübarizə aparanlardan gedir. Çoxunun Azərbaycanda evləri kirayədədir. Çoxunun obyektləri var, çoxunun Azərbaycan, hər bir şey, ona görə də onlar Azərbaycan hakimiyyətindən yaltaqlanır, Azərbaycanda yalaqalaqlanır və ona görə onlar başlayır Avropada məsələn xristiyan müsəlmanı davası aparmağa, ona görə onlar başlayır ki, Avropa Azərbaycanı belə deyək ki, pisləyir, amma Avropada bir dənə bir şey var ki, yəni məsələnin mahiyyəti insanların çoxunda halallıq var. Birisi bunların dini olmasa da, məsələn, dinsizi də, onlar humanizmə inanır, ateisti, protestandı, katoliki, bu adamlar inanslı adamlardılar. Bu inanslı adamlar Azərbaycandan gələnə əvvəl yazıq gözündə baxırdı. İndi artıq bütün bu, üzr istəyirəm, bu fırıllaqların hamısını aşmaq çox asanlaşır. İndi artıq girirlər, baxırlar. Və həmin elə bilirlər ki, belədir, amma çox təəssüf ki, artıq yerləşən adamlar ki, bu gün hansı ki, Azərbaycan diasporasının aktiv kəsimidir, o adamlar həm buradan sosialdan alır, yeyir, həm oradan, yəni parazit kimi bir dənə həyat yaşayırlar. Mən bir dənə əlavə edeyim Fikrətin dediyinə, millətimiz çox bədgüman olmasın, yəni özün çox aşağı bilməsin. Məsələ burasındadır ki, eyni proses ermənilərlə də baş verir. Yəni, ermənilər də eyni şeyi Azərbaycanlı adı ilə Avropada tətbiq edirlər. Onlar da Azərbaycanlı adı ilə. Yəni, bizi ermənilərlə bu vəziyyətdə eyniləşdirən hər iki dövlətdə axmaq idarə etmə sisteminin olması da avtoritar sistem bu iki xalqın ikisini də bədbəxt günə qoyub. Yəni, bu dəqiqə Azərbaycanlıların siyasi oturum alması daha asandır. Nəinki ermənilərin, yəni tutaq ki, fərz eləyək,
bir Azərbaycanlı, bir erməni gedib qaçqın bürosunda, mühacir bürosunda təslim olursa, Azərbaycanlının işinə birinci baxılmalıdır. Yəni, bizim ölkə prioritet gedir. Ona görə ermənilər indi bir dəqiqə çətin vəziyyətdədirlər. Onlar bizdən 5-6 qat ağır və belə deyə, şişirdilmiş Azərbaycanlı obrazı yaradıb Avropaya gəlirlər. Üzr istəyirəm, Ermənistanda inqilab oldu və hal-hazırda Ermənistanda o vaxta qədər olan Ermənistanda bu dəqiqə hal-hazırda bir siyasi məhbus vardısa və onu da azad etdi Paşinyan. Ona görə də onların siyasi mühacirət eləməsi dedim axı çox çətindir. Yəni bu günləri Fikrət bilmirəm Fikrətin ölkəsində necədir. Mən yaşadığım Fransada qaçqın təslim olma bürosuna gedirsən, orada prioritet, yəni öncəlik verilən ölkələr arasında Ermənistan yoxdur, Azərbaycan var. Buradadır. Ona görə oradan Ermənistandan bura mühacir gələndə dəhşətli bir hekayət danışmalıdır ki, mən Azərbaycanlıyam və gecə yatanda da yuxularımı dəhşətli görürəm. Amma indi bunlar nə qədər müvəffəq sualım var ki, son günlər mühacirətdəki Azərbaycanlıların özünə qəsd etmə haqqında xəbərlər yayılıb. Hətta Hollandiyada özünü qəsd etmiş bir həmyerlimiz vəfat edib. Deport ərəfəsində olan şəxs özünü xəsarət yetirib. Sağ qalarsa deportdan canını qurtara bilərmi? Mən bununla bağlı bir şeydim. O özünə qəsd edən şəxs Fikrət Mahmudov idi. Hətta bəzi adamlar məndən dəyişik olmuşdu. Mən dedim ki, yox, qətiyyən narad olmayın. Yəni, mən öldürərəm, ölmərəm. Yəni, təslim olmağı sevən adam deyirəm. Məsələn, belə bir şey var da, bir qaca qanun var ki, məsələn, sən gəlib Hollandiyada özünü yandırmırsan, özünü öldür. Qanuna düşmürsənsə, qanuna, o Bəyəq Natiqin dediyi maddələrə düşmürsənsə, burada yox, yoxdur. Yəni ki, sənə yox deyilibsə, sən belə özünü yandır, özünü öldür, xeyri yoxdur. Bu birinci. Amma əvvəl, məsələn, o sonra Almaniyada da indi bu son zamanlar çox ciddi cəhdlənir. Məsələnin mahiyyəti ondan ibarətdir ki, mən sizə bir dənə bir şey deyim. Almanlar, məsələn, əvvəl xəstə adamlara baxırdılar, Hollandlar deyini, müalicə edirdilər. Amma çox təəssüf ki, iki dənə burada məsələ var. Birinci, Azərbaycandan bir qrup adamlar gəldi, müxtəlif təşkilatların adınla. Sığınacaq aldılar, məsələn, Hollandiyanın özündə, Almaniyanın özündə, sonra EOM deyilən təşkilatdan pul aldılar, geri döndülər. Və geri dönəndən sonra Azərbaycanlara inam azaldı. İnam azaldı, bu birinci. İkinci, Azərbaycanda dediyim faktlar. Yəni, onu izah elə ki, nə idi o yönün? Beynəlxalq miqrasiya təşkilatıdır, qaçqınların elə bir şey geri qayıdışına bağlı. Kim geri qayıdırsa onlara dəstək olur. Kim onlara maddi yardım edir, onların öz ölkələrində biznes qurulmasına maddi yardım edir. Adam gəlir, məsələn, Hollandiya. Hollandiya inanır ki, bu adam gəlibdir, sığınacaq verir, gənc oğlandı, bir neçə nəfər, hal-hazırda bir kişi Azərbaycan. Buna yardım edir, amma sən demək, bunu nəşə çəkməyəcək. Daş filan gəncək təşkilatı, zolu vərində bilə, marifanı çəkməyəcək. Adam gedir, oturur, adama ev verirlər, şərait yaradırlar, inteqrasiya proqramına deyirlər ki, buyur, qoşul. Adam inteqrasiya proqramına qoşulmur, adam başlayır, nəşəsini çəkir, 2-3 il şey verir, 2-3 ildən sonra gedir, həmin o EOM deyilən beynəlxalq təşkilatı müraciət edir ki, mən geri qayıtmaq istəyirəm. Buna da geri qayıdan zaman orada ev, məsələn, 2 illik kirayə haqqı, biznes qurmaq üçün 3500 və 5000, 7000 euroya qədər pul. Bu ki, adam geri qayıdır. Belə çoxlu istifadə halları baş verdi. Yəni, mən bunların bir nəsəsim. Və bundan sonra Avropalılar başladı inanmamağa. İndi hal-hazırda bədbəsliyi ondan ibarətdir ki, əsil problemləri olanlara da inanmırlar. Və ən əsası, Azərbaycanlıların mən neçə dəfələrlə demişəm. Məsələn, deyirəm ki, Facebookda və ya sosial şəbəkədə yazanda bir xeyri ciddi olmaq lazımdır. Məsələn, sən yazırsan ki, filankəs filankəsi sənə satdı, filankəs filankəsi belə gətirdi, filankəs belə aldatdı. Bunlar, məsələn, mən ermənidə onu görürəm, nə Gürcüdə, nə Türkdə, nə Kürddə. Yeganə Azərbaycanlılardan ibarətdir ki, bir-birinə adamlar vurmaqla məşğuldur. Və Avropanın xüsusi xidmət orqanları, hüquq mühafizə orqanları çox rahat şəkildə bunları götürüb baxır. Və bütün bunların təhlilindən sonra, məsələn, hər birimizin səhifəsi, yaxşı, mənim aktiv insanların nəzarətdədir də. İndi də hal-hazırda o qədər tərcüməçilər var ki, o qədər tərcümə proqramları var ki, nə yazdığımızı öyrənmək problem deyil. Və bu
Bütün bu yazışların əsasında Azərbaycanlar inanmışdı. Hal-hazırda o səbəbdən də, məsələn, Avropa artıq Azərbaycanlılarla bağlı. Məsələn, Hollandiyanın özündə son 3 ildə 2-3 nəfərdən başqa status vermirlər. Çox ciddi şəkildə geri qaytarmağa çalışırlar və o səbəbdən də intihar edə, özünü öldür, özünü yandır. Bütün bunların heç birinin heç bir təsiri olmayacaqdır. Kilsələrə sığınan, məsələn, hal-hazırda kilsələrin gizlətdiyi xeyir Azərbaycanlılar var. O birisi bu. Yeganə, mən məsələn, bu soydaşlarımızla danışanda da mən onlara deyirəm, yeganə səbəb onun o olmalıdır ki, sən Avropalını getməlisən, burada məsələn, adama 1-2-3 dəfə şans tanıyırlar yeni prosedur açdırmağa. Şübhət eləməlisən ki, sənin ölkəyə geri qayıdanda səni öldürəcəklər. Ay, dəliyəm, xeyir yoxdur. Kastəyəm, xeyir yoxdur. Xərçəngəm, deyirəmizin müalicəsi var Azərbaycanda. Çünki Azərbaycanda, məsələn, bədbəxtli yoldan ibarət ki, Azərbaycanda bir SOS deyilən bir klinika var. Bu SOS klinikanın verdiyi kağızlara, sənədlərə inanırlar. O SOS klinikada Azərbaycanda bütün, məsələn, xərçəng xəstəsidir. İndi bir insan var, o günü məndən yazışırıb. Məsələn, deyir ki, mən bunu sağaldıram. Bir nənə. Qardaş, amma demir ki, bu xərçəng xəstəsi üçün dərmanın biri 6000 eurodur belə deyək ki, və bunu təşkil edə bilmirik. Bu adam müalicəsinə biz kömək edə bilmirik. Azərbaycan dövləti readmissiya haqqında qanun imzalayıb, müqavilə imzalayıb. Həmin müqavilə şərtlərinə görə deyir ki, mən hamını qəbul edirəm, müalicə edirəm və bu adamlar geri qayıtsın, mən müalicə edəcəm. Dövlət səviyyəsində demək götürürlər zəmanət, amma geri qayıdan vətəndaşlara da nə baxırlar, nə bir dənə bir şey edir. Yəni ki, bu dövlət səviyyəsində bilirsiniz, yuxarıda oturan oliqarxlar, yuxarıda oturan qrup, aşağıda əzilən insanların bu formada. Məsələn, ən qədər Almaniyada bilirsiniz, Nürnberg tərəfdə, Bavariya torpağında nə qədər xəstə insanlar var. Azərbaycanlılar doludur, dəhşətə gələrsiniz. Sadəcə olaraq, məsələn, o xəstə insanlarla bağlı Azərbaycan hökuməti bir dənə, məsələn, Səhiyyə Nazirliyi deməli çıxır, biz bu adamları müalicə edə bilmərik. Çünki bu dərmanlar bahadır, Azərbaycan kasıb ölkədir, Azərbaycan əhalisinin buna imkanı yoxdur. Amma Azərbaycan nəyir? Azərbaycan hakimiyyəti əhalinin yüksək gəliri göstərir, bizdə burcu gəlirdi, bizim ölkə yüksək səviyyədə inkişaf eləmiş bir vəziyyətdədir, bizdə hər kəsi sağalda bilirlər. Azərbaycan səhiyyəsinin imkanları var hər şeyə. Nəticədə Alman neynəsin? Almaniya hökuməti də baxır, deyir ki, qardaş, o aldı vətəndaşına sahibdir. Yəni ki, o səbəbdən də bu cür bir vəziyyətdən, yəni çətindir. O insanlar, belə deyək ki, nə eləsələr geri qayıtmağa məcburdurlar. Yəni ki, Alman dəqiqliyi var. Alman, Holland, dedisə qaytaracaq, qaytaracaqdır. Başqa çarə kömək edə bilməz onlara. Aydındır. Daha bir sualım var. Bu aldadılanlarla bağlı, yəni Avropa insan gəlir, viza alır, ümumiyyətlə başqa yolla, hansı yollansa gəlir, müraciət edirsə və görür ki, aldadılıb, yəni ona bir necə deyirlər, şirin vədlər verib. Ondan sonra nə edə bilər? Ümumiyyətlə bu məsələdən nə çıxış yolu, nə deyərsiniz həmin insanlara? Onunla bağlı deyim də. Bax, Almaniyada sadəcə indi məsələn təbii ki, Avropa yüksək həyat tərzidir. Təbii ki, Avropanın insanı dəyişir. Avropada insanın dünya görüşü də dəyişir. Sən gəlirsən, dövlət idarələri işləyir. Amma bir şey nəzərə almaq lazım ki, birinci, bu Avropanın sakinləri və vətəndaşları üçün. Bunun gəlməyə heç bir dəxli yoxdur. Məsələn, Niderland elə bir şey var ki, turist gəli var isə bir dənə əvvəl bilet alınır, güzəşlə alınsa, indi güzəşlə ala bilmir. Adamlar, məsələn, gələndə təbii ki, baxır, küçə təmiz, hər yer təmiz, insanlar bir-birinin üzünə gülümsüyür, təhsil yüksək, yəni yüksək cəmiyyətdir, bura yüksək cəmiyyətdə yaşayır. Adamlar da istəyir ki, bunun da övladları yüksək cəmiyyətdə təhsil alsın, yüksək cəmiyyətdə yaşasın və təbii ki, bu bunun haqqıdır, hər bir insan haqqıdır ki, bunu istəsin. Amma o ki, gələndə, burada məsələn, Almaniya, indi dünən mən oxudum ki, qəzetlərdə Almaniya o şansı tanımaq istəmir. O EYM deyilən təşkilat, məsələn, burada dəfələr olub, gəlib, mənim özüm, məsələn, gəlibdir bir neçə nəfər ki, aldadılıb, küsərə qalmış vəziyyətdə olub. Sonra mən getmişəm ondan həmin o EYM deyilən təşkilata, tərcüməçiyi eləmişəm, demişəm ki, bu adam gəlib, bunun bu qədər xərci çıxıb, bu viza üçün bu qədər pul verib, bunun üçün bu qədər. Onlar da deyir ki, məsələn, qanunla bir adamın təzə gəlibsə, ilkin olaraq geri qayıtmağına 500 euro adam başı pul verilməliyisə, deyir ki, o halda biz bunu nəzərə alırıq, adama 1950 eurodan məsələn, ailədirsə 7000 onlara pul veririk, ailənin geri qayıtmaq üçün bunların biletlərini alırıq. Məsələn, bunlar əgər geri qayıdıb bir bizneslə məşğul olmaq fikirləri varsa öz ölkələrində, Azərbaycanda, məsələn, onlara da biz orada onların bizneslə məşğul olmaq üçün getsin, maşın alır, istəyir taksi alsın, maşın alsın, taksi sürsün, istəyir məndən fotoaparat alsın, kamera alsın, getsin, çəkişlə məşğul olsun, biz onlara pul veririk. Bu proyektdə, mən indi təbii ki, o demək istəmirəm, amma mənim Azərbaycana gedən bir neçə nəfər tanıyıram ki, o proyektdən istifadə edib, hal-hazırda bəlkə onlardan baxan da var, o çox xoşbəxt şəkildə, mən Facebookda da izləyirəm,
onların fəaliyyətini. Çox xoşbəxt şəkildə həmin insanlar yaşayır. Çünki o adamlar qəşəng gediblər, alıblar. Yəni ki, Avropanın səbəbini o adamlar. Yəni buna da məsləhət bundan ibarətdir ki, gəldin əgər. Baxdınsa bu deyil, o proqramlardan yararlanmaq lazımdır ki. Yəni müraciət edirsən, 5000 belə deyə 6000, 10000 pul xərcləyibsən. Gedirsən hər şeyi açıq şəkildə etiraf edirsən. Mən adam tanıyıram ki, hal-hazırda məsələn ictimai sektorda, Avropanın ictimai siyasi sektorunda məşhur mübarizlərdəndir. Amma ki, yəni ki, o gələndə Avropaya, gəlin məsələn sığınacaq alanda ona həmin şəxs deyiblər ki, biz bilirik, Avropalılar bunu açıq deyib ki, sən hansı yolla gəlirsən, sən bəzi şeylərə etiraf elə. Bu da etiraf edib ki, bax mən getdim, filan firma mənə bu vizanı almaq istəyir, bu qədər rüşvət istəyir, sistemi danışandan sonra həmin adama oturum veriblər, deyiblər biz sənə siyasi oturum veririk. Sən güyəşə siyasi oturma alırsan, amma sən bunu etiraf elədiyinə görə şərait yaradıblar, deyiblər yaşa, sonra da müəyyən bir müddətdən sonra da deyir ki, istəyirsən qayıtmaq, amma sən qayıda bilərsin. Yəni ki, Avropada belə şeylərin bütün olmazsa olmaz yoxdur. Yəni bütün hər şeyin yolu var. Sadəcə olaraq, yenə deyirəm, adamlar gərək başını işləsin. Bizdə çox təəssüf ki, məsələn, bir şey var ki, o əziyyətə vermək istəmiyoruz. Əziyyətə verib bu Avropada gəldin, geri qayıtdın, bunlar da belə deyək ki, o sağdan dəyərləndirmə aparırlar. İnsanlara çox yardım edir. Azərbaycana çox adam qayıdır ki, mən sizə deyirəm, hətta burada gəlirlər, məsələn, 2 ay, 3 ay, məsələn, 10 günlük viza ilə alırlar, 2 il, 3 il qalırlar, işləyirlər qara, ondan sonra gedirlər, deyirlər ki, mən gəldim, pasportumu itirdim. Həmin adamların belə cibinə 2000 euro pul qoyurlar, biletini alırlar, çıxır gedir. Yəni, Avropada o saat, sadəcə gəlir onların proqramları biləsən ki, yəni hansı proqramlardan, hansı təşkilatları zamanında müraciət edib dəyərləndirəsən. Yəni, o gəlib, belə deyək, oldu aldanıb gəlib itirənləri Avropa geri onun qayıdışını kompensasiya edir. Bəy, siz nə deyə bilərsiniz bu haqda? Mən məsələyə biraz geniş baxmaq istəyirəm. Bizi izləyən dəyərli izləyicilərə deyirəm ki, mən artıq 3 ildir Avropada yaşayıram. Avropa doğrudan çox yaxşıdır, çox gözəldir. Qanunlar, insanlara xidmət, dövlətin insanları qayğı ilə doğrudan dəhat eləməsi, amma bir reallıq var. Biz istəsək də belə Azərbaycanların hamısının Avropaya gəlməsi mümkün deyil. Hətta siz gələcəksiniz Avropaya, gəldiniz bir nəfər, eqayis insanları nəzərdə tutmuram. Necə burada rahat olmaq olar ki? Məsələn, sən burada gözəl şəraitdə yaşayırsan, rahat yeyirsən, içirsən, risk almırsan, amma birdən görürsən ki, sənin tutaq ki, qardaşın orada polis onu əzir. Anın ağır xəstəli ilə mücadilə edir, kömək edəmək, özünə kömək eləmək ixtiyarı yoxdur. Dostun polisdə şərlənir, o birisi iş tapa bilmir, o birisi bir tikə çörəyin ehtiyacına var. Axı, sən istəsən də belə o adamlara yardım, onların hamısının qayğısını əhatə edə bilməzsən. Əzab çəkəcəksən, vicdanlı insan Avropada rahat ola bilməz, oranı düşünürsə. Və başqa nə edə bilərik biz? Bizim ən yaxşı yolumuz demokratikləşmədir. Azərbaycan, bəli, birdən-birə Avropa olmayacaq, amma bugün Avropaya inteqrasiya istiqamətində çalışan qüvvələr, siyasi təşkilatlar var. Onların çalışması məhz ona görədir ki, bizim Avropa ilə sərhədlərimiz götürülsün. Nə mənada götürülsün? İnsanlar, peşəkar insanlar, sənətkarlar, Avropada sənətkarlara çox böyük ehtiyac var xidmət göstərmək üçün. Müəllimlər, tələbələr rahat şəkildə gəlib Avropada mühacir olmağa gərək qalmayacaq. Gələcəklər, işləyəcəklər, necə Rusiyada gelib işləyib ölkələrinə, evlərinə qayıdırlar. Gəlib işləsinlər, qayıtsınlar, gəlsinlər, yaxşı təhsil alsınlar. Bir Avropa ailəsi olsun. Yəni, bizim əlacımız, bizim böyük miqyasda Azərbaycanın xilası nə mühacirətdədir, nə ölkədən qaçmaqdadır, nə filandadır. Biz təcili olaraq papağımızı çıxardıb qarşımıza qoyub düşünməliyik ki, nicatımız nədədir? Nə qaçmaqla xilas olacaq? Mən, məsələn, Natiqadlı Fransada çox rahat şəraitliyəm doğrudan da. Azərbaycanları yoran o məişət problemlərinin birində yaşamıram. Polisdən qorxmuram, narahat deyiləm ki, mən şərləyəcəklər, həbs eləyəcəklər. Amma bununla belə o Azərbaycanlı, ən şəraitdə yaşayan Azərbaycanlının əzablarını yaşayıram. Ona görə ki, mənim dostlarım orada əzab içindədir, çətinlik içindədir. Mavi ehtiyaclar bir tərəfdən, mənəvi problemlər bir tərəfdən onları yorur. Və belə şəkildə xilas ola bilməz heç bir Azərbaycanlı. Biz şübhəsiz ki, lümpenlərdən, meşşanlardan danışmırıq. Şuuru olan, düşüncəsi olan, şəxsiyyətinə qiymət verən Azərbaycanlardan söhbət gedir.
Bizim nicatımız ancaq ölkənin demokratikləşməsinə nail olmaqdır. Buna nail olmayacaqsa, heç bir şübhəniz qalmasın ki, ANS-in bir zamanlar Ermənistan üçün işlətdiyi o ifadə ki, var ki, deyirlər, Ermənistan adlı dövlət siyasi xəritədən yoxa çıxacaq. Heç bir şübhəniz olmasın ki, Azərbaycan o şəkildə yoxa çıxıb gedəcək dövlət olaraq. Yəni, Əfqanistandan da betər, o Afrikanın kərtənkələ yiyən ölkələrindən fərqimiz qalmayacaq. Deməli, Fikrət bəy, sizə yəni, sual vermək istəyirəm. Kimlər mühacirət edə bilər və hansı səbəblərə görə sığınacaq verirlər? Bunu ətraflı şəkildə izləyicilərimizə tam olaraq. Natib bəy, yaxşı danışdı. Yəni, əlavələrini siz əlavə edəndir sizin fikirləriniz. Deməli, ümumiyyəndə sığınacaqla bağlı həm də ki, bir məsələ var ki, bəzən çoxlu Facebookda, sosial şəbəkədə o müzakirə gedir siyasi mühacirə, siyasi mühacirə, siyasi mühacirə və adamlar ilə başa düşür ki, ancaq siyasi səbəbdən mühacirə eləmək lazımdır. Və nəticədə, məsələn, Almaniya gəlib təhvil olan bir Azərbaycanlıdan soruşanda ki, Müsavat Partiyasının sədri kimdir? Deyir ki, İlham Əliyev. Yəni, adam bu cür şəkildə bir intervyu verir. Yəni, və bu adam, məsələn, gəlir, ömür boyu mətbuatda çalışmır. Hansısa bir televiziya, internet televiziyasının adından gəlir, özünü onun jurnalisti kimi qələmə verir. Amma, məsələn, müxtəlif səbəblər var. Birinci, ümumiyyətlə, sığınacaq hər bir adamın Birləşmiş Millətlər Təşkilatının 1951-ci Cenevrə Konvensiyasına görə hər bir insanın sığınmaq istəmək haqqı var. Yəni, bu ola bilər cinsi səbəbdən də, ola bilər yəni ki, bu dini səbəbdən də, irqi səbəbdən də, baskıya məruz qalmış. Hətta, məsələn, mən ailələr tanıyıram ki, adamlar tanıyıram ki, şəxsi səbəbdən gəlib ki, məsələn, qardaşın ailə zorakılığı fikrində ailə zorakılığı. Yəni, onunla bağlı bu adamlar gəlir. Bu adam 13 dənə təxminən Birləşmiş Millətlər Təşkilatının qəbul elədiyi konvensiya və 1951-ci il 62-ci il protokollarına görə 67 bəli. O 13 dənə maddə var ki, bu 13 dənə maddədən birinə düşməlidir bu adam. Burada hətta ailə birləşməsindən tutmuş ən yüksək status hesab olunur. AA status deyirlər. Bu siyasi səbəblərə və əqidəsindən görə təqib olunmuş şəxslərə verilir. Məsələn, bu siyasi status budur. Bir var jurnalist kimi söz azadlığına görə təqib olunan şəxslər. Bunların statusu tamam fərqlidir. Yəni, status almaq olsun ən müxtəlif səbəb. Məsələn, bəzi ölkələr var ki, tutaq ki, sığınacaq verir, humanitar sığınacaq. Ağır xəstələrə, hansı ki, və Natiq bəyin söylədiyi kimi ki, gəlir deyir ki, mənim bu xəstəliyi müalicə eləmək imkanım yoxdur. Tutaq ki, Fransa hökumətində, bəzi belə deyək, yerlərdə. Bu adamların İsveçrədə o cümlədən, bu adamları müalicə edirlər, müalicəsə kömək edirlər, o halda həmin şərtdə müvəqqət oturum verirlər, humanitar oturum verirlər. Yəni, ikinci dərəcədən olaraq oturum deyirlər, qısa müddətə, 2 illik, 1 illik da belə olur. Müalicə müddətinə baxırlar ki, bu adam müalicə müddəti, bu müddətədir, ona baxırlar və oturum verirlər, ondan sonra göndərirlər. Amma ki, söhbət konkret olaraq ən çox dəbdə olan hazırda, ən çox belə deyək, yüzdə olan siyasi mühacirət mövzusudur ki, siyasi mühacirət mövzusuna hal-hazırda əsas gerçək səbəbi olmayan adamlara siyasi mühacirət statusu verirlər. Niyə? Bununla bağlı mən deyim, bəzən adamlar elə fikirləşir ki, bir qrup Avropa səfirləri, biz məsələn müxtəlif ölkələrdən, Azərbaycan müxtəlif yerlərindən bura artıq o qədər Azərbaycanlı gəlib ki, bizim hər birimiz istər-istəməz müxtəlif qeyri-hökumət təşkilatlarından burada bu və ya digər formada təmasda olmağa məcburiyyətində inteqrasiya proqramları çərçivəsində. Məsələn, soruşurlar ki, Azərbaycanda hansı problem var, artıq hansı rayon var, Azərbaycanın hansı bölgələri var. Mən sizə Holland deyərəm ki, məsələn, Qazax rayonunda Azərbaycanın seçici adından gedib seçicidə çıxış edib, oradakı saxtakarlıqlarla bağlı gəlib danışır ki, bu saxtakarlıqlar. Yəni, hal-hazırda bu səbəbdən də siyasi səbəblə bağlı, bugün müraciətlər çoxalsa da, real siyasi səbəbi olmayan adamlara artıq sığınacaq vermə məsələsinə nöqtə qoyur. Bugün Azərbaycanın ən böyük problemi, zamanında məsələn jurnalist problemləri ilə bağlı, o qədər belə deyək ki, adamlar gəldilər jurnalist adından Avropanı aldatdılar ki, İndi artıq Avropada məlumdur ki, Avropa Birliyinin Azərbaycanda fəaliyyət göstərən Avropa Birliyi nümayəndəliyi bu məsələlərlə çox ciddi şəkildə aktiv məşğul olur. Artıq adamlar, belə deyək ki, hal-hazırda Avropa Birliyi, Europol, yəni Avropa polisi fəaliyyətə başlayacaq. Bundan əlavə yeni qayda qəbul ediblər. Hər bir adam indi Avropa Birliyinə, təxminən bu 2019-cu ildən başlayacaq, hər bir adam Avropa Birliyinə girib viza alandan sonra xüsusi formülür var. Həmin o anketi dolduracaq ki, bu adam həbsdə olubmu, olmayıbmu, hansı səbəbdən və o bütün dövlətlərin demək, sistemdə 59 ay, 5 ilə yaxın, o sistemdə qalacaq təmin sistem. Yəni, hal-hazırda
yəni ki, çox çətindir bu məsələdən sığınacaq məsələsi. Amma Azərbaycanda real basqıya qalan jurnalistlər, onların ailə üzvləri, siyasətçilər, onların ailə üzvləri çox rahatçılıqla yəni ki, status ala bilərlər. Mən sizə yəni deyirəm ki, məsələn, mənim problemim olub. Mən gəlmişəm Hollandiya. Hollandiya dövləti çox rahat şəkildə mənə sığınacaq verib. Çox rahat şəkildə belə deyək, istədiyim yerdə evlə təmin edib, istədiyim səviyyədə oxutmaq üçün pul ayırıbdır. Yəni ki, o səbəbdən kimin real problemləri var? Bəzi, məsələn, ola bilər ki, adam bir qara nöqtəyə düşsün, ola bilər ki, başqa bir problem olsun. Amma ki, kiçik bir anlaşılmazlıq ola bilər, tərcüməçi ilə anlaşılmazlıq ola bilər, vəkil ilə anlaşılmazlıq ola bilər. Amma bunlara adlayan hər bir şəxsə, əgər haqlısansa, Avropada o haqqını sən əldə edə bilirsən. Yəni ki, buna görə də ən çox, yəni bu gün də Azərbaycanda siyasi vəziyyətlə bağlı ən çox daimi oturum. Yəni ki, siyasi oturum həm də nədir? Siyasi oturum daimi oturum. Bunu heç kəs sənin əlindən ala bilməz. Ölkədə hakimiyyət dəyişsə də və bir şey olsa. Yəni ən çox bu gün azərbaycanlıların oturum almaq şansı siyasi oturumdur. Deməli, necə hesab edirsiniz? Azərbaycan iqtidarı ölkədəki insanların xaricə axın etməsində maraqlıdırmı? Xüsusən də hökumətdən narazı olan insanların Azərbaycanı tərk etməsi sizə iqtidarın ömrünü uzadır. Sizcə iqtidarın ömrünü uzadacaqmı? Son olaraq bu sualı vermək istəyirik hər kəsə. Bəli. Mən Azərbaycanlıyam. Bu sualı son sözü Natib edir. Mən Azərbaycan əvvəl maraqlı idi ki, bunların hamısı çıxsın, keçsin, problemdən canımız qutarsın. Amma adamlar gəldi, bilirsiniz, bax mən gedim, belə deyək, Azərbaycanlı olaraq gəlmişəm, məndən soruşur ki, haradan, haralısan Azərbaycanlı, niyə bura gəlibsən? Məsələn, dünən mən getdim, Tükanda alış-veriş edirəm, bir Afrikalı, məndən soruşdu ki, sənin milliyyətin nədir? Mən də dedim ki, Azərbaycanlı. Dedi ki, burada olmaq səbəbin nədir? İndi mən fikirləşdim ki, mən onunla oturub danışsam ki, mən bunu dedim, işlə bağlı gəlmişəm, Hollandiyanı haradan belə yaxşı bilirsən? Mən də dedim ki, yəni ki, çoxlu gəlib getmişəm, ona görə heç demədim Hollandiyada yaşayıram, yəni filandır. Yəni ki, hər dəfə bu sual adamın qarşısına çıxır və Azərbaycanlılar da bura davamlı olaraq gələndən sonra, yəni artıq bunlar əməlli başlı Azərbaycan dövləti üçün, Azərbaycan hakimiyyəti üçün baş ağrısına çevriliblər. Çünki bilirsiniz, yəni biz Azərbaycanı tərk eləmişik, Azərbaycan bizi tərk eləmir. Niyə? Bayaq Natiq bəyin dediyi kimi. Azərbaycanda olan problemlər, məsələn, Azərbaycan hüquq mühafizə orqanları bizim adamlardan, yaxınlarımızdan əl çəkmir də. Yəni sən gözləyirsən ki, həmin bu sənə bir telefonla bir zəng gələcəkdir. Azərbaycanda bir neqativ bir hadisə işləyəcəksən. Filan kəsi tutdular, filan kəsi öldürdülər. Yəni bir var ki, biz sıxlıq gəldik, biz hakimiyyətdən hətta əl çəksək belə, hakimiyyət bizdən əl çəkmir. Yəni ki, Azərbaycanda bu problemlər, ona kömək eləməlisən, insanlara yardım eləməlisən. Bu səbəbdən də hal-hazırki dövrdə, son bir ildə Azərbaycan hakimiyyəti istəmir ki, Azərbaycan siyasi fəallar xaricə gəlsin. Ona görə, məsələn, baxın, Seymur Həzri əvvəl adamları tutaşıdı, Ahmir Qədirovu saxladılar, həbs elədilər, sonra azad elədilər. Amma, bax, Fuad Qəhrəmanlı, Seymur Həzri, heç kəs azad eləmir. Məsələn, jurnalistlər Natiq Zavadlı, Aynur Elcünəş, bütün dostları sayarlar, hamısı ölkədən çıxışa stop qoyub, ölkədən xaricə gedənləri uğurlayıb gətirmək istəyir. Bütün hallarda istəmir ki, bunlar istəyir ki, biz səhvəl dedilər ki, bunlar cəhənnəm oldu, çıxı getdi. Biz oturaq komfort həyatımızı yaşayaq. Xaricə gedəndə əllərdə şəkil, mən nə bilim, xoş gəlirsiniz falan. Artıq o proseslər yoxdur. Azərbaycanlıların özləri də ayrılırlar, görürlər ki, artıq mümkün deyil. Həm də mən sizə inandırım ki, o qədər Azərbaycanlı gəlib ki, mən hətta Düsseldorfda bir dəfə dayanmışım. O gəldi dedi, bəy necəsən, bu gəldi dedi, bəy nə var, nə yox. Mən birdən elə bildim ki, Bakıdayam, dedim, çıxın birdən, baxım görün ki, burada Düsseldorf yazır. Yəni, həmin gündə sən demə Azərbaycanların tədbiri var imiş. Yəni ki, özüm-özümə çaşdım ki, bəlkə mən doğrudan Bakıdayam, bəlkə bütün hamısı bundan yoxudur. Yəni, o səbəbdən də Azərbaycan hakimiyyəti bu gün maraqlı deyil. Amma ki, bir şey bilməlidir ki, Azərbaycan hakimiyyəti. Artıq o qədər siyasi mühazirə edib ki, ölkədəkiləri saxlamağa, həbs eləməklə belə, xaricdəkiləri qorxmağa çalışmaqla belə problem həll olunmayacaqdır. Azərbaycan ilin sonuna yaxında Avropa Birliyi Azərbaycanı onsuz da ki, gec-tez bunlar məcburi şəkildə Avropa Birliyi ilə o müqaviləni bağlayacaqlar, tərəfdaşlıq müqaviləsini və gec-tez Azərbaycan məcbur olacaq dəyişməyə və bu dəyişmək məcburiyyəti var. Ona görə Azərbaycan hakimiyyəti mühacirlərdən heç vaxt qutara bilməyəcək. O Azərbaycan mühacirlərini, Azərbaycandan fəal insanları xaricə qovalamaqla elə bildi ki, təcrid olunur. Bu gün təcrid olunmuş cəmiyyət yoxdur. Əgər Şimali Koreya rəhbərliyi bu gün dünya ilə artıq belə deyək, danışmaq,
olduğunu danışmaq lazım olduğunu anlayırsa, Azərbaycan hakimiyyətində də bugün o hansı ki gələni tut, məsələn o tutdular o Elnur Aslan isə biləmirəmsə. Bəli, həmsələ mənə bitməyəcək, yəni ki qutara bilməyəcək, yeni nəsildə gələcəkdir, volkan kimi bunları silib süpürüb aparacaq. Mümkün deyil, köhnəlik nə qədər, bugün o Azərbaycan Milli Elmlər Akademiyasından seçilən 84 yaşlı oğlan. O cavan oğlan. Onları nə qədər belə qabağa itələməyə çalışsan mümkün deyil. Yeni nəsil gəlir. Açırsan Facebook-u, baxsan İsveçrə, gözəl Amerika, Kanada. Geri qayıdacaqsan da bir gün insanların da hamısı milli qürursuz olmaz ki. Bir 30-40% milli qürurlu olacaq. Gəlib o belə deyək, dekabristlər inqilabı Rusiyada nə vaxt baş vermişdi? Bizdə də bu onsuz da baş verəcəkdir. Mənim işim olaraq duyulmadı. Məncə Fikrət əhatə elədi, yəni bu yeni texnologiyalar və Azərbaycanda ümumi siyasi şuurun yüksəldilməsi Azərbaycan hakimiyyətinin yanaşmasını dəyişib. Məsələn, qabaq doğrudan da tutaq ki, 10 il bundan əvvəl çox rahatlıqla tənqidçilərin hətta cibinə pul qoyardı, ölkədən çıxardardı ki, get-gələ Hollandiyada, Fransada, Amerikada yaşayır. Amma bu gün vəziyyət dəyişib. Yəni, indi Azərbaycanda müxalifətçi olmaqla, xaricdə müxalifətçi olmağın imkanları o qədər fərqlənmir. Burada daha rahat müxalifətçilik eləyir də. Biz görürük, hətta Azərbaycanda səsi çıxmayan və yaxud loyal müxalif mövqe göstərən adamlar Avropada, tutaq ki, Əli Kərimlidən də radikal və belə deyək, sərt ifadələrlə hakimiyyəti tənqid edə bilirlər. Və şərtlər indi elədi ki, internet elədi ki, tutaq ki, Azərbaycanın əyalətlərində bugün insanları tanımırsa adam, onun üçün fərqləndirmək çətindir ki, natiq durub Fransadan danışır, yoxsa Bakıdan danışır. Yəni, nəhayətdə bu söz o adamlara çatır. Buna görə Azərbaycan hakimiyyəti yanaşmasını dəyişib son illər. Fikir verirsə, nəinki ölkədən çıxmağına maraqlıdır. Hətta adamların çoxun, bizim jurnalist həmkarlarımızın, eləcə də ictimai fəal, siyasi fəalların çoxunun ölkədən çıxışına süni şəkildə qadağalar qoyub. Hətta bununla kifayətlənmir. İndi Fikrət özü təvəzzükarlıq elədi, özü demədi. Məsələn, Fikrət kimi adamı, Hollandiya vətəndaşı, siyasi fəalın tutub Azərbaycana aparmaq istəyirlər. İstəyirdilər, girov saxladılar Ukraynada. Və yaxud da Hüseyin Abdullayevi tutdular, apardılar. Yəni, siyasi mühacirət, baxmayaraq ki, Fikrət də, mən də, bir çoxları da bizim siyasi mühacirlərin keyfiyyətinə o qədər pozitiv qiymət verə bilmirik, təəssüf ki. Amma bununla belə bu dağınıq pərakəndə biraz da siyasi səbatı o qədər yüksək olmayan insanlar Əliyev rejimin kifayət qədər narahat edir, onların əsəblərin yerindən oynadır və onları kobud səhv addımlar atmağa vadar edir. Əfqan müxtərinin nümunəsini görə bilərik, Fikrətin özünün hadisəsi, Hüseyin Abdullayevin və bu kimi məsələlər bizə deməyə əsas verir ki, xeyr, Azərbaycan hakimiyyəti maraqlı deyil siyasi mühacirətin çoxalmasında. Onsuz da Azərbaycanda Azərbaycan hakimiyyəti üçün Azərbaycan insanının heç bir dəyəri yoxdur. Heç olanı xərc də istəmir. Məsələn, Fransada bir ən dəyərsiz bir insan dövlət üçün yükdür. Məsələn, küçədə yatan bir insan dövlət üçün yükdür. Nə mənada yükdür? Dövlət ona çoxlu xərclər çəkir. Pulsuz ev verməlidir, yemək verməlidir. Heç bir ən axırıncı səviyyəli insanı nəzərdə tuturuq biz. Məsələn, əlindən heç bir iş gəlmir, ağzının danışığını bilmir. Tipik küçə adamına belə dövlət özünə borcu bilir ki, o adamın ən ağır xəstəlikləri müalicə eləsin, elementar geyim-keçim məsələsini həll eləsin, nəqliyyat məsələlərini həll eləsin. Bu da böyük bir məbləğ yaranır. Məsələn, kobud hesablasaq bir aya bir adama bəlkə də 2000, 3000, bəlkə də çox 5000 xərc çəkir dövlət. Azərbaycanda isə ən dəyərli, ən vicdanlı, iş qabiliyyəti olan insanın dövlətin gözündə heç bir dəyəri yoxdur. Öləcə cəhənnəmə ölsün, İlham Əliyev üçün heç bir məna daşımır. Necə ki, bax, o kəndlərdə insanlar aşır traktorla, 21-ci əsrdə traktorun lapetində insanlar gedir, həlak olurlar. Orduda heç nədən həlak olurlar, tikindidə həlak olurlar və bunların dövlət üçün heç bir istisi soyuğu yoxdur. Onlar yəni, İraq olsun, mən bəzən deyirlər ki, Allah nəzərini Azərbaycanın üstündən çəkir, mən deyirəm əksinə, Allah çox ciddi nəzarətdə saxlayır Azərbaycanı.
Nəzərin çəksəydi, ölkə bir gündə qırılıb batmalı idi. Çünki dövlət qayğısı yox, səhiyyə ilk günündə, təhlükəsizlik bərbad halda, o ölkə bir gün içərisində məntiqlə fikirləşəndə darmadağın olmalıdır. Amma nəsə bir ilahi nizam var, nə bilim, nəsə var o ölkəni saxlayır. Yoxsa normal şərtlərindən o ölkə qalmamalıdır. Çünki dövlət tamamilə vətəndaşın tərk eləyib. Ancaq insanları əzməyi fikirləşir, ancaq onlardan hansı formada pul qopartsın, əsəblərin terror eləsin, işgəncə versin. Ona görə İlham Əliyev üçün çox, əlbəttə ki, çox yaxşı olardı ki, boş Azərbaycan olsun, bir nefti olsun. Amma tarixi reallıq belədir ki, Azərbaycanı boşaltmaq mümkün deyil və siyasi mühazirləri də oradan boşaldanda Azərbaycan üçün İlham Əliyev indikindən daha ağır belə deyək, bədəllər ödəyir. Ona görə İnanmıram ki, hökumət maraqlı olsun bu məsələdə. Bəy, təşəkkürlər. Hər ikinizə çox təşəkkür edirik ki, bizim verilişə biz təşəkkür edirik. Qonaq olduğunuz üçün. Bəy, sizə də təşəkkür edirik. Hər ikinizə də təşəkkür edirik, bəy. Təşəkkürlər, bəy. Sağ olun. Sağ olun. Dəyərli izləyicilər, çox sağ olun ki, bizim verilişi izlədiyinizə görə. Sağ olun. Axşamınız xeyir, Turan TV-nin efirində Xəbər Var proqramının növbəti buraxılışını izləyirsiniz. Yəqin yadınıza gəlir. Bir neçə ay bundan əvvəl İlham Əliyev hansısa zərurətdən Azərbaycanın Şimali Koreyada səfirliyinin açılması ilə bağlı sərəncam verib, sonradan da başqa bir sərəncamla Azərbaycanın Çindəki səfiri Əşrəm Zeynallını o səfirliyə səfir kimi təyin etmişdi. Xatırladınız mı? Yəqin ki, bu tarixi hadisə ən azından mən deyəndən sonra hər birinizin yadına düşdü. Bəli, bu tarixi hadisəni sizə elə belə xatırlatmadım. O günü sizə xatırlatmaqla məqsədim, o gündən sonraki Azərbaycana diqqətinizi cəlb etməkdir. Sizə də elə gəlmirmi ki, o gündən sonra Azərbaycan Şimali Koreya standartlarına daha çox yaxınlaşmağa başlayıb. Şəxsən mənə elə gəlir və dediyimi sübut edə biləcək onlarla faktlar var. Amma mən onlarla faktın hamısını sayıb sizi yormaq niyyətində deyiləm. Ən sonuncu baş vermiş hadisəni diqqətinizə çatdırsam, məncə kifayət edər. Söhbət Demokratik Qüvvələrin Milli Şurasının sədri Cəmil Həsəninin kitablarının sərhəddə həbs edilməsindən gedir. Bəli, tarixçi professor Cəmil Həsəninin böyük ustalıqla yazdığı, türk, rus və ingilis dilində böyük tirajlarla nəşr edilmiş, hətta dünyaca məşhur Harvard Universitetində tədris edilmiş Stalin və Soyuq Müharibənin Türkiyə Böhranı adlı kitabının ingilis dilində olan 4 nüsxəsi Bakı aeroportunda belə demək mümkünsə həbs edilib. Yəni, gömrükçülər naşir tərəfindən poçt vasitəsilə Cəmil bəyə göndərilən kitabları aeroportda saxlayıb, o kitabların haqqında araşdırma başladıblar. Dünən axşama doğru isə Baş Prokurorluq və Daxili İşlər Nazirliyi bircə bəyanat yayaraq kitabların gömrük keçid məntəqəsindən keçərkən, gömrük generalına kəllə atdığını, generalın cangüdənlə ağır bədən xəsarətləri yetirdiyini, faqla bağlı cinayət işinin başlandığını və kitabların Kürdəxana təhsilxanasına gözürüldüyünü bildiriblər. Təqsirləndirilən kitablar da öz növbəsində təcridxanadan məktub göndərərək Cəmil Həsənlidən imtina etdiklərini, prezidentin uğurlu daxili və xarici siyasətini dəstəklədiklərini və Cəmil Həsəninin onlar üçün tutduğu vəkillərdən imtina etdiklərini açıqlayıblar. Təbii, söhbətin bu hissəsi bir zarafatdır, amma hələlik bir zarafatdır. Çünki sabah adı çəkilən qurumların ciddi-ciddi öz adlarından və kitabların adlarından belə bəyanatlar yaymasını heç kim istisna edə bilməz. Əgər bir ölkədə 3 illik gəliri 29 min dollar olan bir adam Əli Kərimliyə ayda 30 min dollar göndərməkdə ittiham edilirsə, əgər bir ölkədə dindarlar narkotiklə şərlənərək həbsə atılırsa, əgər bir ölkədə İlham Əliyev prezident olabilirsə, onda deməli o ölkədə rəsmi qurumlar da 100% belə sərsən bəyanatlar verə bilərlər. 7 il bundan öncə çıxmış bu kitab, 4 nüsxə kitab, Kargo, Bakı aeroportunun kargo xidmətində olan gömrük postunda saxlanılıb. Və təsəvvür edin ki, mən bu günləri həmin 4 kitabdan ötürü
Hansı ki o gətirir bizə evdə təhvil verməlidir. Durub getmişəm poçt xidmətinə, kömürlük xidmətinə, Bakı aeroportuna, şəhərdən aeroporta getməli olmuşam. Və soruşuram ki, bu niyə saxlanılıb bu 4 kitab? Və mənə izah elədilər ki, sadələşdirilmiş kömürlük bəyannaməsi yazmaq lazımdır. Amma kitablar Dövlət Kömürlük Komitəsində kitablarla tanış olunacaq. İngilis dilində kitablarla tanış olunacaq və ondan sonra deməli sizə veriləcək və yaxud verilməyəcək. İndi adam heyrət eləyir. Stalin və Soyuq Müharibənin Türkiyə Böhranı adlı kitabın bu ölkənin kömürlük siyasətinə və yaxud ideoloji siyasətinə nə aidiyyəti var? Əvvələ kitab Azərbaycan dilində də çıxıb. Rus dilində Moskvada da çıxıb, türk dilində Ankarada da çıxıbdır, ingilis dilində Harvard Soyuq Müharibə seriyasında da çıxıb və söhbət indi həmin o Harvard seriyasında çıxan nüsxələrdən gedir. Ya bilirsiniz, bu ölkə bir dəfəlik qadağan eləsin ki, bu ölkəyə kitab göndərmək olmaz. Ya da normal qaydada göndərilən kitabların ünvanına çatdırılmasını təmin etmək lazımdır. Və bu gömrük komitəsində o təxminən 500 səhifə həcmində kitabdır. Kim bunu oxuyacaq? Hansı mütəxəssis bunu oxuyacaq? Və bizə məlumat verəcək ki, bunu deməli vermək olar müəllifə. Cəmil bəy, siz bu hadisəni necə dəyərləndirirsiniz? Bu, bilirsiniz, ölkədə avtoritarlaşmanın, totalitarlaşmanın təzahür formalarından biridir və bu kitaba belə münasibət. Ölkəyə gələn, deməli, elmi ədəbiyyata belə münasibət və üstəgəl, axı bu bir xarici müəllifin əsəri kimi ölkəyə daxil olmayıb. Bu, mənim özüm tərəfindən yazılıbdır. Bunun müəllifi Azərbaycanlıdır və bu kitab Azərbaycanda da çıxıbdır. Və bu, bu ölkədə hal-hazırda mövcud olan repressiv siyasətin, totalitar siyasətin son dərəcə gülməli təzahür formalarından biridir. Verilişə keçmiş qərarları, sərəncamları xatırlatmaqla başladım. Elə istəyirəm, o mövzunu da davam etdirəm. Yəqin bir neçə il bundan əvvəl inşa edilən, adı İlham Əliyevin dilindən düşməyən, dünyanın ən böyük bayraq dirəyinin dikildiyi o məşhur bayraq meydanını hamınız ya canlı, ya da televizordan görmüsünüz. Mən elə bilirəm ki, onun dikintisinə pulun olmayan vaxtında 50 milyon dollar xərcləndiyindən də hamınızın məlumatınız var. Ən azından İlham Əliyevin özü bu haqda elə ən azı 50 dəfə danışıb və siz də eşitmisiniz. İndi isə o 50 milyon dollar daha bir neçə milyon dollar xərclənərək məhv edilib zibilliyyət olanlar. Yəni, adamlar bayrağı indirib, meydanı da eksik.